Həmbəstəgi insanı bərnəməsindən salam arz edirəm siz əziz və mühtərəm bərnəməni görənlərə və mənim səsim işlənlərə. Mən Cəlil Cəliliyəm, Sədəfi Kuruşmiyanın həmkarlığı ilə bu bərnəməni təyyir edib sizə irayə verirəm. Bugünkü bərnəməmizdə Bərcan mordunda yenə danışacaq. Bilirsiniz ki, təzələtdə Doha'da Cumhuriyyət İslamının nümayəndələri ilə Amerikanın nümayəndələri arasında istəyir müzakirələr olmuşdu ki, bir yerdə quya çatmayıbdı. Estəkçirək bundan bu yana Ləxərə Bərcamın sərnəvişdi nə olacaq ola bilər və Cumhuriyyət İslamının ayəndəsi nə ola bilər. Burada mən qonağımla Məhəmməd Şükuhi ilə söhbətə oturuyorum. Məhəmməd Şükuhi, bərnamıza xoş gəlibsən. Salam verirəm sizə və əziz tamaşaçılarınıza. Məhəmməd Şükuhi, istəyirəm əvvəl sualı sizdən belə soruşam ki, bu müzakirədə Qətər ya Doha'dakı oldu, nə mənəydi, cəriyyən nə mənəydi, haradan başlandı və hara çatdı? Bəli, o müzakirət ki, Qətərdə oldu səşənbə günü, bu qəblən ki, müzakirət həstəyi biyəndə, İsfəndin, keçən ilin İsfəndin axırlarında qutuldu biyəndə, qərar olmuşdu ki, müzakirət ve silah idama tapa bir nəticəyə yetişələr. Bir təlaş buyurdu ki, səyin elələ İranla Amerikanı, ki, qəblən də təbafıq eləmişdilər, qeyri müstəqim. Qəbl əzin ki, qəbl əz buyur ki, Bərcamı müşəxəsən cələsat başlana, Amerika ilə İran danışalar sözlərin, afro sözlərin bir edir. Və bu cəhətləri ki, İttihadi Avropa, Fransa, İngilistan, Alman və nümayəndə İttihadi Avropa ki, kullan kurucu Bərcamı qabağa aparır. Bu, zadə təsim, nə mənədə, icra elədilər və Enrique Mora, nümayəndə İttihadi Avropa ki, qoxduğu Bərcamda vardı. Bu, Qətər ilə Müsir müzakirət elədi, Amerika ilə müzakirət elədi. Ləqər bu imkanı müzakirət elədi ki, Amerika ilə İran oturalar qeyri-müstəqim birbirinə müzakirə edir. Dəlil bu ki, bu təsmin edir ki, İttihadi Avropa burada bir ixtilaf vardı. İttihadi Avropa yəni üç keşvər Avropa, Fransa, İngilistan, Alman və Amerika arasında. Bu ora budur ki, biləxərə bunlar deyirlər, həm Amerika çox israr edir. Amerika cəhət bir az təlaşı bu olar ki, Cumhuri İslamiyə yoxunlaşa, ta Cumhuri İslamini bir mövzədə qərar verə ki, Bərcamdan çıxışıya və bu rabitədə ki, biləxərə bu müzakirələr ki, zətdə Doha'da bərbüzar oldu və dərbən 16 saat özləri dedilər ki, müzakirə elədilər və 16 saatdan sonra Enrique Mora müsahibə elədi və Amerikanın nümayəndəsi müsahibə elədi dedilər ki, biləxərə İran öz xassələrindən daliyyə çəkilmir. Xassələrdə budur ki, və qəblən ilə minnətdiyiz, papasların gəyə quruha terroristə qalır, Cumhuriyyət İslamı gəyə bərnamı müşəksin ətəliyə və dəxalət ki, teröristlərdən həmək edilir məntəqədə bunu da bu üç şərti mühüm əsası ilə dediniz ki, İranın xastələrindən biridir bu idi ki, papasların quruhda zaten listi teröristlərdə qalır ya çıxar işləyə. İranın bir xassəsi buyurur ki, biləxərə Amerika istəyir ki, Sipah Pasaran, qoyubdur ki, Sipah Pasaranın yürürəyə teröristə o qurudan çoxadır. O qurudan çoxadır, hesab qurudur, listdən çoxatmıyorsa müzakirə olmayacaq. Və hal nəticəyə müzakirə, Amerika, Kəmalkan deyir ki, Zat Sipah Pasaran qurudan teröristə qalacaqdır və Cumhuriyyət İslamı roşan cavab vermir və ondan da əlavə bir seri xeyri vaqi xastələr zədə edir. Müşəxəzədə intizarı vardır, bərabərdə ola. Və mütəqabilən Amerika da deyir ki, təqsiri Cumhuriyyə İslamıdır, Cumhuriyyə İslamıdır deyir təqsiri Amerikadır. Qullan bu cür nəticə bulur ki, heç bir tərəf uzadır ki, keçən dövrə qoxduqohayı biyəndə təsim tutmuyor ki, bu bir dənə pişərt və bir təzə başlamaqdır ki, bərcamı birliyə edilər, bir nəticəyə Bələxərə İran quya o dürbünləri ki, nə var bəsdə dürbünlər qoymuşlar kontrolüyə İranın hərəkatını zədən filan, onlar da İranda elə bir götürübdür Cumhuriyyət İslamının hükuməti. Bəli, bu da təqribən iki həftə bundan qabaqdır ki, Şurayı Hokkam Ajans cələsəsi var idi. Hər 6 ayda bir dəfə cələsə qoyarlar. Bunu ta o vərdə ki, İranın mordu müşəxəsənə qayıdır, qoxdu bu ayı bərcəmə. Bu cələsə hər 3 ayda bir dəfə bərqərar olur. Yığışırlar, danışırlar Şurayı Hokkam Ajans Beynəmləli Enerji Atomi.
burada guzarış verir, Gerusi gelir guzarış verir, vəziyyət nəzirdir, İran şəffaf sazlıq edibdir, dürbünlərə kesilcələrini işarədir, icazə veribdir, bazrasılı olubdir, dürbünlərə dəhsiləsimiz vardır. Çünki İran, keçən iki hafta bundan qabaq dəhsiləsi vardır, Şurayı Hukam deyək guzarış verir ki, İran 46 dən, 84 dənə dürbün vardır, 46-sını qət eləyibdir, bizim dəhsiləsimiz yoxdur. Və o filmlər, dürbünlərində ki, dəhsiləsi və isə vardır, zahirən içində onların nəvarlarının ajansı ixtiranı qalmıyor. Bədən nəticə bunu göstərir ki, İran mühəndisləri atomu nəzərdə edir ki, 60 dərəcəli yuxarıya aparırdı və nə fəqət bu, bəlkə təzə bir təsisat nətənzə İsfahanda zədir edir. İranın altında düzələbdir, çoxların bunu təşkil edirdi oraya. İran da mutfaqlan, Cumhuriyyə İslamı da bu güzarış ajansı ki, dedilədi, ajans sizi bir qətnamə verə, Cumhuriyyə İslamını məhkum elədi, qətnamə verilər ki, ajansın nümayəndələrinə icazə verə, dürbünləri nəs verə, ki, Cumhuriyyə İslamı da qətirir ki, biz dürbünləri ki, vəsələdə təvafuqda vardır, dəstələsiyiz vardır, dürbünlərə baxmışız və bundan ələvə üçün bizə deyirsiniz ki, təhnisacı 60 dərsədini də demişsiniz, idamə vermişsiniz, dənətizə biz obüsü dürbünlərə də qət edəcək. Dərəhə ələn məzəd budur ki, nətənzdən və təhsisat ərəbdə ki, bu dürbünlərə mərkəz dəhnisacı da Cumhur İslamı qət edir. Malı vaxtını üçün ki, bir bu quzarış ajansında. Bəli, təşəkkür edirəm. Səhsiyiz qət oldu. Başlayın, istəyəm, dedim ki, fikirlisi ki, bu müzakirələrin ayəndəsi harası ötə biləcəcəkdir? Neçə dənə məsələ burada vardır. Əvvəl bu iki Cumhuriyyə İslamının şədidən niyazı var, ehtiyacı vardır bu müzakirədə. Yəni, vəziyyət təhrimlər, ixtisadın fırlan fəlakət, vəziyyət fəlakət var, gücü qılabı təhrimlər çox köşəndədir Cumhuriyyə İslamı ki, ələn özləri də etiraf edirlər. Və ona görə səy edirlər ki, bir tərəfdən Xamenei ki, deyiriblər, müzakirə eləmirək, müzakirə, qudrətdən müzakirə edirlər və vaqiyyətdən, qudrətdən müzakirə doğada qudrə elədir. Getdilər, dilərdə danışdırlar, yetmədirlər. Vələ əsasən, mənim nəzərim olur ki, Cumhuriyyə İslamının niyazı vardır və Xamenei çıraqsaq verirdi müzakirə. Vələ, tamamı məsələ budur ki, nə qədə, harada, nəcəd Cumhuriyyə İslamı ki, əqəb düşünür. Mühim tərin məsələ budur ki, Cumhuriyyə İslamı israr edir ki, Sipah Pasdaran gərək qurulist qruhaya teröristik ki, Amerikaya oradan çıxışıqa. Bu, mühim tərin xasləyir ki, Cumhuriyyə İslamı dedir. O, bizi xasələrinə zimni eləyə bilir. O cür ki, nümayəndələrə və hesab danışırlar, müsahib edirlər, hazırdır ki, bilə xələbə seyir təvaqqı olur. Çünki Sipah Pasdaranı qoysalar, qruhaya teröristikini Cumhuriyyə İslamı hükuməti teröristikdir. Cumhuriyyə İslamının zadı qurulur. O, bizi tərəfdən də bilə xələ, Amerika buna israr edir, Cumhuriyyə İslamı qəbul eləmir. Fəylən, bu mədə İttihadi Avropa istəyir, dəxalət eləyə, bilə xələ, bir ayrı məxəddə müştərəs edirlər. Bir zadın üstündə bunlar ehtimalı vardır, təvafuq edəcək. O da buyurur ki, qəbuləndə bunu eləm eləmişlər ki, İttihadi Avropa deyibdir, kulli sifah pasdaranı, İnqilab-ı İslamını qruhaya teröristlə Amerika qoymasın. Bəlkə, nüri qust sifah pasdaran ki, İranın mərzəl eşiyyidə, xarici məndəcətlədə əməliyyat teröristlə və müşəqqəsən İsrailə təhdid edilir, bunu qoysun teröristlə. Bu, bir dənə mühəmtərin məsələdir. İkinci məsələ ilə ki, bunun yanında çoxunluyur, bu məsələ cəmbiyyə siyasıdır. Yəni, sərf nəzər bu iki Cumhuriyyə İslamı təhrimlə nə qədər zət gəlib, nə zərər quru biləsin, iqtisadın məşqəsi, nəfs ata bilindir, bir düşümü təhrimdir, mübadilatı bankə ilə bilindir. Bunun yanında bir dənə məsələyə siyasıdır. Siyasıdır, yəni Cumhuriyyə İslamı Xamenei də bunun ilə. Hər dərəcə bunlar əqəqmişini qələsələr. Amerikanın qasılarının qabağında, ya kullan o məmləkətləri ki, bərcəmdə qalıb, bu, bunların müqiyyətlərin təqviyyət eləcəkdir, bunların mənzəmin qərbin müqiyyətlərin təqviyyət eləcəkdir ki, Cumhuriyyə İslamı rahat elə bilməzədir, nə mənə deyək, siyasətlərin məntəqədə qabağa aparaq. Və nədə Cumhuriyyə İslamı sırf fırsatıdır. Bu neçə müddətlərə ki, kullan vadəsən, bir işə bu üç ayın içində Cumhuriyyə İslamı əsasən, bunu deyim, buzur deyim, bu 5 ilin içində. Üç dəfə müzakirə edibdir, qovullar veribdir, bir seyrisin əməli edibdir, bir seyri pullar azad olubdir, pullara ki, azad olur, məlum var edir. Mərdəmə ki, xəcələmək, Hizbullah, terörist, Yəməndə və Yəməndə xəcələdir. Cumhuriyyə İslamı bir vəziyyətə düşübdir ki, hazırdır, bir seyri ərəb işinlər verir, eləyə bir seyri pullar ərə gələr və bu siyasəti istəyir kəmalqan idamə verir. Bu iki Amerika və qəhq məmləkətləri ki, bərcəmdə qalır. Yəni,
فرانسه، انگلستان، آلمان نه زمان از بلار بو سیاست ایلی بلزقل ایدامه بله بونون آیندهسی معلوم ده آیندهسی آنه بی نظردم غربن نظرندن معلوم ده فشار جهه چقل الان بی اینلاره جلسه شورای امنیت وارده بی اینلاره کشورهای اروپایی بیانیه به افلا جمهوری اسلامی دن استیفله چی خواستلارن دالیه چکیلر که برزام ایلی بلزقل منظور بی اینلان یعنی جمعه جنه چی بود بله بی این جمعه جنه جلسه پنجشنبه جنی بله پنجشنبه جنی شورای امنیت جلسه ها که این موضوع جلسه هست بوده چون بالاخره مهم مثلا انا برجام بوده بالاخره دوحه نزرولد جمهوری اسلامی هم نگیره و بیز جهه نزر منظور شورای امنیت جهه نینه ارده بی قطنامه بارده قطنامه ناده 23-31 ده قطنامه که بوده که مخالفت لیره سلاح های کشدار جمعی یعنی سلاح های بیولوژیکی موشک های قادر ما که جمهوری اسلامی بو قسمت برنامه لنده گواه پارده و آمریکا و کشورهای غربی سر جمهوری اسلامی اونا متعهد olup ده 5 yıl bundan قبل امضا olup 28 maddene imzalayıp از جمله بو ماده که نه فقط جرای گسترش فرمیه بلکه تمام مراکز مرکز چیزاده وارده شد اختیار به حساب بازرسان و سازمان ملل و گویا که جوریله که ایران نینیره و جمهوری اسلامی بلاره قبل داره که دقیقیم که سپاه پاسداران نستقال مقال و برنامه میشه مهمترین جنم بیاریم مثلا که جمهوری اسلامی اون سندن مانور بره نه زمان اصلا ایله بلزخ مانور بره نه زمان اصلا ایله بلزخ من özüm fikirlerim که bunlar Dalya vuracaklar. Yani Dalya vuracaklar bana ki bazıları o kadar karaktı Cumhuriyet İslam'ın manzarında. Bu ümidiyle ki bilahara Berjam, müzakiratı Berjam bir masrafı içeride de masrafı vardı Cumhuriyet İslam'ın. Cumhuriyet İslam'ı geçen dövre şimdi 5 yıl bundan kapak ki böyle bağırla tevafuklarda pullar azal oldu, bağırlar gelirler, nefs atırı. Bu adamı ki eyliye bile bundan da istifade eyle. Ne anlazım muhakkak olacak ve hansı kıymet ve bahanı buna mecburdu pardaklı eyle. Ben fikirim Cumhuriyet İslam'ı ayrı bir yolu mecburdu. Mecburdu bu vaziyetten çıkar, bu vaziyetten kurtulmaya göre içeri ağa peşinini geliyor ve ondan o taraftan da gelen millet, merdumun kabağında bir mevzu kudretten dönüyor. Böyle biz gittik, müzakere ilerledik, der aynı halde ne bana enerji hastalığımız da vardı, beni sazını neydi. Ne kadar ağa peşinini mecbur da Cumhuriyet İslam'ı ilerliyor, buradalar ve bunu da merdum bilirler. هر نکره جمهوری اسلامی عقب میشین نیست اوقات مردم قباقا جلجق لر و خاصی لر مدر بزن حتی توافق ساستلار ده بالاخره او زمان که برجام واریده هنوز برجام مذاکرات بردوام ایدی یا مثلا برجام واریده لغوان موشنگه وقتا چه مردمون وضعیتی لی بلایده چه بلایده یعنی جمهوری اسلامی چه برجام ده موفق آلا اولمیا مردمون وضعیتی نمیم تغییر لجاقه ده مردمون وضعیتی نه هست فرق علم بزاد ولی صفوف حکومت ده جمهوری اسلامی اون صفحه نیچه نه اندی دار شد ده کار شد ده الان مردم بیده لب جمهوری اسلامی اون وضعیتی نازد ده ولی جمهوری اسلامی حتی امید برما او که امید وار الیه اون صفحه نیچه ده که حلقت الیه بلد دولت ده قدرت گالا مذاکره الیه بعضن عقب نشینه بو جنبدن بی مصرف مهمه باره خامنه الان نشه که موندن گفت اوت دانشتر دشمن بی بشره مذاکرات موردنده دانشتر که مذاکرات با غرب نظر جهر آمریکا گندر مثلا بی قسمت از دهنین اشلرنه صبح چون خامنه ای دیگه مذاکرات آمریکا اینان جمهوری اسلامی که همشه غیر مستقیم بالا یعنی واسطه اولا بیز دوز در ندی آقا نیه مزاد نیه که بی غیر مستقیم بلا نیه زرف اوت جان کرده اینا بیش بلنگا با امزالات قهوه اشته مشکل نمه نه یکی ملت پول داره منظره بوده که بلار وارده و بلار در جمهوری اسلامی نیسیم ده داوالار رو یخاری اپاره خب بیزاتی که وارده جمهوری اسلامی مثلا و جمهوری اسلامی طرفدارلار بس دلده که بلاخ جمهوری اسلامی ده حق ده بمب اتمی آل تپا مثلا انرژی اتمی آل تپا بلن مورتن از ازدن نده Öğreten ki enerji atomiye kadar enerji atomiden İran denen memleket de Cumhuriyet İslam kullan alacağı manabe, tabi, gaz, enerji, fosil mazmur da ihtiyacı olan da enerji lazım. Enerji hastaya da. Bu bir kullu muhmadan. Bunu da Cumhuriyet Hamı da bunu bilir. Cumhuriyet İslam bir böyle manabe ki vardı. Bir ısrar edilir ki enerji hastayı bahanasıyla bir hesap gani sazı idamıyla Cumhuriyet İslam'ı galiba 1382'de ki علنا رسما معلوم بوده که جمهوری اسلامی نکده پیشرفت دلیپت روسیه نه مچینی موردنده نیران نقلار قربی نیران نقلار رو یوهاری گرده بالاخره
جمهوری اسلامی نیازی یخته من اجازه نمیدیلر انرژی هستی چون لازمه حتما مثلا برق تعمیل ما برق کارخانه تعمیل ما ده بیلی که بون آلان ده ایره بانه و بلا فاصل آلت ایران سره کرسنده مده که جمهوری اسلامی حتی اگر انرژی هستی استفاده ده نیروگاه گوشه که ایشلیده Neye lazımdı 11 tane ayrı nilugatı, neye lazımdı 6 tane nilugat kanisası, Ferdu, Netens, Parçin, Zayt-ı Merivan, Zayt-ı Arap üzerleri. Benaberin Cumhuriyet İslam'ın bir başı ve şahsı kuru hamile. Cumhuriyet İslam'ı cihaz silahı mukabele bemiz, adım uzun boyunda, mukabele bemiz, bu dünya çizotlar, yani esasen ne bana silahı hasseyi edin. Yani kullan bu iki, benim nezarım ne bana silahı hasseyi. Silahı hasseyi, bomb atomi, silahı biyolojik. های فرق نمید جمهوری اسلام اولا امریکا اولا فرانسه اولا اینجا تایید هیچ مملکتن حقی یخده اجازتی یخده یعنی بو سلاحلدن طوله هرچند بعض مملکت از جمله امریکا و قدرت های بیر قدرت های که شورای امنیت اولا ناموسی قدرت اتمی دارد به عنوان بی سلاح محرم و قدرت استفاده ایلر او بسی مملکتتری به حساب شده یعنی انحصار سلاح های هست یعنی که بو بی سیاست زد انسان ده. بیز من یا حزب کمونیست کارگر کلا سلاح هست یعنی که بسیار سلاح های هست ست بشریت لازم نه سلاح های هست تولد را به اندازه کافی ثروت و امکان و استفاده صلح آمیز میدون صلح آمیز استفاده نمقال انرژی هست ایدن بو بی خواست داخته که آدم ایلی بلی نسیدن دفعه بندن اضافه تلاش هست اید و بوم بحتم سلام آمون محمد شکوشی زمین برنامه ده اشکر هست دارست Bəs barnamana gələnlərdən təşəkkürlər ki, bura kimi bizlə oldular və sizin hamınıza xoşlu gecə gündüz arzulayıram. Xoşdur.